haqqında hər gün, gündə bir neçə dəfə faktlara söykənən fərqli məlumatlar yayımlanan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin səlahiyyətli əməkdaşlarının şəxsi maraqları qarşılığında özlərinin yaratdığı yaxud göz yumduqları ekoloji ziyanlar barəsində məlumatlar izləyirik, oxuyuruq yaxud şahidi oluruq. Odur ki, bu mövzuya təmtaralı giriş verməyə artıq ehtiyac duymadan birbaşa keçid edirik redaksiyamıza daxil olan növbəti məlumata. Belə ki, Doğru Xəbər Az redaksiyasına belə bir məlumat daxil oldu ki, Bakı-Sumqayıt magistral yolunda Ceyranbatan qəsəbəsi ərazisində yerləşən 101 avtoyuma məntəqəsinin qarşısında bir neçə müxtəlif cinsli ağaclar kəsilib. Məlumatda bildirilir ki, həmin ünvandakı ağac kəsimi Abşeron rayonunun keçmiş icra hakimiyyəti başçısı İradə Gülməmmədovanın vəzifədə olduğu zamanlar İcra Hakimiyyəti və Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə müəyyən maraqlar qarşılığında razılaşdırılmış şəkildə həyata keçirilib. 10.000 manat qarşılığında təbiətə vurulan böyük zərərdən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin də məlumatlı olduğunu duyduq. Verilən məlumatda o da bildirilir ki, sözə gedən ağac kəsimi Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekspertiza İdarəsinin rəisi Mirsalan Qəmbərovun rəyi əsasında həyata keçirilib. Redaksiyamıza məlumat və görüntülər daxil olduqdan sonra 4 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsi ilə telefon əlaqəsi saxlayıb məsələni diqqətə çatdırıb münasibət bildirmələrini istədik. Regional idarədən həmin ərazi üzrə müfəttiş İbad adlı şəxsin telefon nömrəsini verib onunla əlaqə saxlamalı olduğumuzu bildirdilər. Belə də etdik. İdarənin verdiyi telefon nömrəsi vasitəsilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ərazi üzrə məsul əməkdaşı İbadla əlaqə saxlayıb məsələni diqqətinə çatdırıb münasibət bildirməsini istədik. İbad adlı şəxs məsələdən xəbərsiz olduğunu, qısa zaman ərzində sözü gedən ərazidən məsələni aydınlaşdırıb sonra bizə münasibət bildirəcəyini dedi. Lakin bir iş günü ərzində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı İbad təkrar bizimlə əlaqə saxlamadı. Bu səbəbdən də biz təkrar İbadla telefon əlaqəsi saxladıq. Bu dəfə isə İbad bizə çox aqressiv şəkildə "Sizə açot verməliyəm" deyə sualla cavab verdi. Onun bu cavabından özünün vəzifə səlahiyyətlərindən, həmsinin media qanunlarından məlumatsız olduğunu anladıq və bütün bunlar barəsində onu izahlı şəkildə məlumatlandırmağı özümüzə borc bildik. Bizim ətraflı izahımızdan sonra İbad bəy üzr istəyərək kobud davranışının ağrılarından qaynaqlanan əsəbinə bağladı və növbəti iş günü daha ətraflı araşdırıb sonra əlaqə saxlayacağını bildirdi. Ertəsi gün İbad bəy bizə zəng etdi və bildirdi ki, sözü gedən əraziyə gedib baxdım, həqiqətən 12 ağac kəsilib. Mən obyektin sahibi Üzeyirlə görüşmək istədim, işçilər zəng etdi, xəbər verdi, amma o gəlmədi. O ağaclar çoxdan kəsilib. Ağac kəsiləndə ekspertizanın rəyi əsasında olur. Yəqin ki, onlara da ekspertiza icazə verib. İbad bəylə danışdıqdan sonra Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekspertiza İdarəsinin rəisi Mirsalan Qəmbərova zəng edib məsələyə münasibət öyrənmək istədik. Mirsalan Qəmbərov məsələdən məlumatsız olduğunu araşdırıb bizə də məlumat verəcəyini bildirdi. Lakin Mirsalan Qəmbərov da telefon danışığımızdan demək olar ki, 3 həftə keçməsinə baxmayaraq hələ də bizi arayıb münasibət bildirməyib. Geri gəlmişkən onu da qeyd edək ki, verilən məlumatlarda o da bildirilir ki, sözü gedən ünvanda kəsilən ağacların bir neçəsi də obyektin qarşısında olub və kəsildikdən sonra üzəri asfalt örtüyü ilə qapadılıb. Digər 12 ədəd ağacın isə kökləri aydın şəkildə görünür. Mövzuya qayıdacağıq.